31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl şənliklərinin keçirilməsi ilə əlaqədar paytaxt ərazisində hazırlıq tədbirləri görülür. Artıq demək olar ki, Bakı bayrama hazırdır. Artıq bir neçə gündür ki, paytaxtdakı parkların, meydan və küçələrin bəzədilməsi, yeni il atributlarının, işıqlı çılçıraq və digər bəzəklərin quraşdırılması işləri yekunlaşıb. Xüsusən gecə saatlarında əsas küçələr və prospektlər xüsusi işıqlandırma ilə təchiz olunub. Yusef Səfərov küçəsi, Azneft meydanı, eyni zamanda Neftçilər prospekti Niyazi küçəsi, İstiqlaliyyət küçəsi ə, xüsusi bayram atributları ilə bəzənib. Azneft dairəsində 20 metr hündürlüyündə işıqlı ə, bayram şaməğazi quraşdırılıb. Ə, eyni zamanda rayon icra hakimiyyətlərinə də tövsiyə edilib ki, rayon ərazisində, abad məhəllələrdə, parklarda, meydanlarda xüsusilə Ə, hər bir rayon ərazisində nümunəvi bir küçə hazırlansın. Mərkəzi küçələrlə yanaşı Xətay rayonunda da yerləşən Heydər Əliyev parkı, həmçinin rayonun abad heyətləri, eyni zamanda 8 Noyabr prospekti, Şıxlinskiy 57, Yusuf Səfərov 1A vəsair küçələri yeni il atributları ilə bəzədilib. Bu vaxtda tez-tez gəzirəm, nəvəmlə, uşaqlarımla gəzirəm. İndi Yeni il arifəsində yaxşı əhval-hüyayla Gəzir İbrahimə yaxşı vəzəhdilmiş, yol xəqqızı qurulmuş. Mən özüm bir 60 ölkəni gəzmişəm dünya çempionluğu kimi sərbəst güreş üzrə. Çox ölkələrdə olmuşam. Doğrudan da elə bir xaricdəsən elə bir çox təzəlik yaradıblar. Həmçinin rayon icra hakimiyyətlərinə tövsiyə edilib ki, bayramla bağlı ərazilərdə nümunəvi küçə hazırlansın. Elşad Bayramoğlu, Azərnağıyev, Rüstəm Müstəmov, ATV xəbər.